Bakıda isə Şanxay kimi tanınan ərazidə nəqliyyat hadisəsi qeydə alınıb. Minik maşını nasazlıq üzündən dəmir yol keçidində dayanıb. Hərəkətdə olan yük qatarı isə onu vurub. Bakıda yük qatarı minik maşını vurub. Keçilə qəsəbəsi Şanxay kimi tanınan ərazidə qeydə alınan hadisə zamanı nizamlanmayan dəmir yol keçidində dayanan Mercedes markalı minik maşını elektrovozun zərbəsinə tuş gəlib. Bu 60 kimi elektrovoz Mercedes-i sürüyərək daş aşağı çıxdı. Şahidlərin sözlərinə görə minik maşını hadisə vaxtı keçidin sonunda nasazlıq səbəbindən dayanıb. Qatar gələnə kimi maşını kənara çəkmək mümkün olmayınca məlum qəza baş verir. Sakinlərin sözlərinə inansaq, bu kimi hallar həmin ərazidə tez-tez baş verir. Səbəb həm keçidin nizamlanmaması, həm də ərazidə sakinlərin sıxlığıdır.